Mən məqsəd qoymuşam qabağıma. Qarşıma məqsəd qoyub gəlmişəm bura. Yəni bu elə deyil ki, mən deyim ki, sadəcə olaraq mən Allaha tapşırmışam. Yəni ya Allah demişəm, işimə başlamışam. Çünki mən müğənniliyə bilmirdim necə, yəni hər tərəfdən yanaşım. Həm evdə problemlər var idi. Mənim qardaşım qoymurdu oxumağa. Yəni gizlin bilmirdim necə eləyim. Yəni əmi yox burada, dayı yox burada, heç kimsə yox, kimsəsiz. Rayonda 8 uşaq böyük, çətin. Oradan gəl bura, tək düş bura, kirayə qal, problemlər yaşa. Bilmirdin taleyin budur oyunu. Kiminin əvvəli, kiminin sonu. Hətta yuxularda deyəcəm bunu. Heyif, heyif sən məni çox gec görmüsən. 16-17 yaşım var idi. Mən gəldim Bakıya, gəldim şəhərə, gəldim. Əmim oğlu, əm oğlum var. Ya yəni doğma əm oğlu, əmim yoxdur. Əm oğlu deyir, bir məhəllə böyüdüyümüz. Aslan o restoranda işləyirdi. Nə qədər yadımdadır. Bəs mama ona xahiş elədi ki, uşaq burada əziyyət çəkir də, rayonda əziyyət çəkir. Həm də elə də böyük savadım olmayıb. Sizə deyim ki, yəni bir ali savadım olmayıb. Orta savadımdır. Dedi ki, qoy gəlsin yanımda işləsin, restoranda işləsin. Mən də gəldim ki, güya işləyim restoranda, ofisant deyim, nəsə işləyim, pul qazanım, öz üzərimdə işləyim. Elə oldu ki, Allah canı sağlığı versin, o restoranın müdürü var idi, Sabir dayı. Sabir dayı dedi ki, bala, gəl sənə sənət öyrədim. Ofisantlıq, belə çayxanada, barda işləmək elə də sənət deyil. Gəl sənə sənət öyrədim. Elə işlə, burada ol, power. Bunu mənə deyəndə pis təsir elədi mənə. Məndən bir məsləhət yadigar sənə, bəlkə başqası var, bağlanma mənə, bəlkə başqası da deyəcək sənə, heyif ki sən məni çox gec görmürsən. Amma insan hər şeyə qadirdir. Yetər ki, sən sev, istə, nə isə sev, sevgi ilə yanaş. Mən 23 yaşında şef-pover oldum. Həmən restoranda. Çox sağ olsun, Allah ona can sağlığı versin ki, o əlimin bəhrəsi ilə, o əziyyəti ilə çörək qazana-qazana, çörək pulu qazana-qazana başladım. Kirayə pulu, sonra bacım institutda oxuyurdu. O, yəni mən bir yerdə qal, köməkli, ailəyə kömək, ailəyə dayaq. Elə oldu ki, mən işləyən dövrdə, Allah ölənərzi rəhmət eləsin, atam rəhmətə getdi, dünyasını dəyişdi. Qollarıma güc verən varım ata, sən məndən istə ki, qulluqda durum, hər sözünə can fəda varım ata. Mahnısız mən yaşaya bilmərəm. Ümumiyyətcə, ən çox vaxt tək olanda hansı mahnıları zümzüm edirsən? Ən çox mən türk mahnıları zümzüm eləmişəm. Ən çox. Yüzünü görəməm, səsini duyamam. Bu ayrılığa boş yerə ağlayamam. Təkrar hayatıma girmə, sana yandımı bilməm. Sakın bir daha bana geri dön. Zəki Mürən, Bülənd Ərsoy, Səlam Şahin, bunlara qulaq asmışam, Nilüfərə, Zərin Özərə. Mən Abnimi Aziz Abazi Adnan Şənsiz. Mən bunlara qulaq asmışam. Özümüzdən qulaq asmışam. Nazım Ağayevin balı var idi, Zeynəb xanımın balı var idi bizdə. Ya bunlara qulaq asmışam. Nəyə ki dinləmişəm, bunlara dinləmişəm. Onlardan sonra yəni musiqini yavaş-yavaş təkmilləşdirdim. Bilsən nəyə yandım, səni tək sevgili sandım. Nə deyim ki, sonu bir heçmiş deyil. Sübh Şəfəqlərində hansı bir yarışmaya, yarışmaya qatıldım. O kadın o yarışmada, ya. Xeyr. Çünki elə bir gizlin, yəni ora gedib çıxmışam ki, heç kim ailədə bilməmək şərti ilə. Orada yer tutdum, orada münsiflər heyəti, yəni Əfsər müəllim, Allah rəhmət eləsin. Fikrindən gecələr yata bilmirəm. Bu fikri başından ata bilmirəm.
Mən oraya yer aldım. Sonra öyle oldu ki, misal üçün rayona getməliydim, uşaq idim. Hansısa ayda, hansısa gündə gəlməliydim yarışmaya. Elə oldu ki, qardaşım bildi ki, mən hansısa yarışmaya getmişəm. Yəni, məni döydü. Yəni, bu qədər qəddarlıq var. Yox, elə qəddar yox. Niyə ifa eləməyəcək? Yox, bilirsiniz, qəddar qardaşım yoxdur. Allah bütün qardaşlara, bütün insanlara mənim qardaşlarım kimi qardaş qismət eləsin. Qəddar deyil. Yəni, mən ondan sadəcə olaraq çəkinmişəm, böyük kimi çəkinmişəm. Onun şilləsi indi mənə baldır. Yəni, yaxşı ki, o şilləni vurub mənə. Şillə vurmasa, indi çox işlər görərdim bəlkə. Zabretlər var idi mənə qarşı. Amma bu təbii deyil. Hə, bu təbii idi. Ramal bir dəfə bunu götürdü, hansı bir sənətçi oxşatdı, ondan sonra... Demək ki, görməmişdi bu qız. Yox, doğrudan çox maraqlı. Yox, yox. Birinci mahnım Ramalın mahnısı olub, Haram Əllər, sənə Haram Əllər deymiş. O mahnı demək olar ki, heç mən efirə çıxmırdım. Biraz platna kanallarımız var idi. Həm də deyirdilər ki, Niyam Türk mahnısı çox oxuyur, olmaz. Zabretlər var idi mənə qarşı. Allaha şükür ki, belə şeylər yoxdur. İndi hamısı Türk mahnısı, Amerikan mahnısı, nə istəyirsən oxuyursan, sərbəstdir. Yəni, mən də çox oxumurdum, ha, Türk mahnısı. Yəni, bunu tamaşaçı istəyirdi, mən oxuyurdum. Yəni, tamaşaçı bunu məndən istəyirdi, oxuyurdum. Kanallara da o qədər testi çıxa bilmirdim, çıxmırdım. Amma kanala çıxmadığımda, efirdə olmadığım dövrlərdə də o mahnı demək olar ki, çox yayıldı. Yəni, o mahnıdan məni sevdilər. O mahnıdan sonra məni sənətdə, necə deyərlər, öz repertuarımda püxtələşdirən Nailə xanım Mir Məmmədli olub. Yəni, bunu mən danadım. O hansı ifa idi? Ay, ürəyim hamısı. Sənin var, ürəyin vardır deyəsən. Yəni, o mahnı deyil, o mənim həyatımın bir hissəsidir. Deyirəm ki, musiqiçi evinə gələsən, belə bir rayalı görməyəsən. Hə, bu rayalı mən üçün hədiyyə olaraq... Açmaq olur. Açmaq olur. Hədiyyə olaraq rəhim alıb burada, gətirib. Bu elektropiyaninadır, yəni qoşulmadır, yəni gəlib qoşasan bunu. Amma qeyd edeyim ki, hörmət tamaşaçılar, niyə bunu özü üçün yox, Nailə xanım üçün alıb ki, Nailə xanım bəlkə tez-tez qonaq gələr. Hə, Rəhim bura gələndə, Nailə xanım gələndə, bəstəkar dostlarım ki, bura gəlir. Görürsən ki, evdə lazımdır. Mən evdə özlərini al bu halda. Yox, yerində, yerəli yerində. Deyirəm, davay, otur, bu da sənin sözün. Bir dənə mahnı mən üçün düz qoş. Hələ mahnını yerində alın. O görəmə məsələn, fürsətdən istifadə eləmək mütləq lazım. Həm də olmalıdır. Elə ola bilər ki, heç digər elə bir dostum var ki, sadəcə olaraq o bacarır bu elə. Amma niyə özü bacarmır, ayın? Hə, mən özüm bacarmır. Marağım olmayıb. Niyam yoxkən fürsətdən istifadə edib bir sirri açım. Demək, bu niyamın qonaq otağı üçün yox, məhz yataq otağına aid olan bir şeydir. Yeni bir özü üçün, yəni yataq dəsti niyam özü-özündən kəşf eləyibdir. Yataq kravatı böyük bir lotq olacaqdır. Bu, misal üçün, dostum hədiyyə eləyib, Koreyadan gəlib. Bu, sağ olsun. Göstərmişəm sonra. Bu siqaret. Qurbağanın öz səsini verir. Gülüşünə, gülməsinə can veririm. Bu nə maraqlı belə şəkildir Zivarda? Hamısı bilir də, yəni taxtadan mən. Taxtaya ağaca xoşum gəlir. Harada nə görəndə o qardaşım görür ki, maraqlıdır, onu alıb gətirmişdi mənəcə. İki dənə, biri onu götürüb gətirmişdi. Saatım da görürsən ki, saatım da hər halda taxtadandır. Təbiidir deyəsən bu. Hə, bununla, bu elə Nazım dostuma minnətdarım, bu əl işidir.
çok bahalı işdir. Ha, çox bahalı işdir bu, əl işidir. Yatışma deyil, yəni soku yoxdur. Bütün ağacdan oyulmadır bu. Rövşən qardaşıma minnətdarım bunu mənə verdiyinə görə. Söyləyin kim, kim bu gözəl? Bu da maraqlıdır, yəni, amma bu təbiidir. Hə, bu təbiidir, bu asatrindir, qurumuşu. Emin qardaşım bunu mənə hədiyə eləyib, bilir də belə şeylər. Bu şampan qabıdır, yəni şampan, hansı bir içkini qoya bilərsən belə üstünə. Kim bu gözəl? Söyləyin kim, kim bu gözəl? Yəni, sağ ol, kimi qorxudursan bundan? Hə, bunun bir dənə zibilinə düşmüşəm. Ramal bir dəfə bunu götürdü, hansı bir sənətçi oxşatdı, ondan sonra... Bunu? Hə. Maraqlıdır, görürsən hansı sənətçi? Hə, bunu deyə bilmərəm, davaya düşəyəm. Niyə, bir sənətçinin adını deyim ki, qulağına deyəm ama. Hə, Görəsən, hansı sənət adamından söhbət gedir? Bizi niyə intizarda saxlayırsınız, ay Aytəkin xanım? Baxın, gəlin, hörmət tamaşaçılar. Kim olaşır? Siz kim olaşadırsınız? Söyləyin kim, kim bu güzəl? Gəl, sal. Burada pomidor. Maşallah. Qarpız əkmişəm oraya. Aha. Pomidoranı qarpız deyəsən, niyamın ən sevdiyi tərəvəzlərdən biri. Qarpız yemiş, yayda bu olmasa mənim süfrəmdə elib ki, ölmüşəm. Maşallah. Niyam elə burada da, bu güyüşədə də mütləq şəkildə bu dipçəkləri olmalı idi niyamın. Hər yerdir. Bu olmasa mümkün deyil. Yox, yox. Bu nədir? Bu da ışıqdır da, lüstür. Maşallah, valla mən qınamam niyam. Demək ki, görməmişdi bu qız. Yo, doğrudan çox maraqlı. Yox, yox, Allah eləməsin. Belə lüstrə birinci dəfə elib. Bahalıdan çox orijinal olmalıdır. Doğru. Sənətçinin evi çox bahalı, məmnənə belə orijinal olmalıdır. Sənətçinin evinə gələndə, çəkiliş eləyəndə normal bir yəni, görüşəsi olmalıdır. Niyam Səlami evinə gələn qonaqlara öz əlləri ilə süfrə açmağı çox sevir. Deyir ki, uşaqlıqdan çox səliqəli olub. Amma bundan da kifayətlənməyib. Kiçik yaşlarından yeməyi də özü bişirib. Bugün bizə öz əlinin məharətini nümayiş etdirəcək. Niyam iftara bizə nə hazırlayacaq? Mən də inandırım ki, sizi Ömər tanışıqla biri var ki, hazırlaşmaq, biri də var, nə? Evet. Hazırlamaq. Allah bütün oruc tutan insanlara qəbul eləsin, orucları qəbul olsun. Mən də istədim ki, yay yeməyi bişirin. Aha. Bax, belə şüt, plov bişirdim, sütçü, lobyalı, altında toyuq da var hələ. Aha, aha. Qəşəyin. Özü saymışsan, nə qədər sənin bu köynəklərin var? Onu bilmirəm. Ya, doğru da bu ayaqqabını giymirsən, hələsən? Hə, onu səhnəyə giyirəm bunlar. Bağlı ayaqqabın öyle biri budur, bu güllə ayaqqablarımdır. Səhnə giyimi ilə bazara gedməzlər. Hamısı, yəni birazdan özünüzə görəcəksiniz, allı, güllü, bəzəkli, maraqlı bir giyimlərdir. Qış ayaqqablarımın çoxunu göndərdim. Ya, doğru da bu ayaqqabını giymirsən, hələsən? Hə, onu səhnəyə giyirəm bunları. Oo, maşallah. Bax, ən bahalı ayaqqabın hansıdır? Nə qədər pul verirsən ən bahalı ayaqqabını? Bahalı ayaqqabın öyle biri budur, bu güllə ayaqqablarımdır. Bunlardır. Aha, özdəki eyni ayaqqablardır, sadəcə olaraq rəngləri fərqlidir. Rəngləri ayrıdır, fərqlidir, budur. Ən bahalı ayaqqabının qiyməti? Yox, heç vaxt qiymət deməmişəm. Demərəm. Yox, təqribən. Normal demərəm. Xahiş eləm, onu mənə deməyir. Heç vaxtı qiymimin qiyməti, ay belə aldım, ay mən beləyəm, ay mən belə. Yəni, adətən bizdə varaq müğənnilərdə. O, var, var, qoy özləri üçün olsa, Allah başlarından töksün 10 min ayaqqabı giyinsinlər. Mən də fərəhlənərəm ki, mənim dostum 10 min ayaqqabı giyinsin. Aha, yəni sənin üçün niyəm? Önəmli deyil. Mənim üçün önəmli, mənim sevdiyim olmalıdır. Sıra bir kaç yeni kelime. Bak, özü saymışsan, ne kadar senin bu köynəklərin var? Onu bilmirəm. Doğrudan, Niyam paltarını sayınıb bilmir. Bəlkə də bir 15-20 cür pencəkləri var, kostümları var. Sadəcə hamısı eyni olduğu üçün heç tamaşaçılara da məlum deyil ki, bu təzədir yoxsa köynək. Yox, sənət adamı, əgər bu sənətdəsənsə, bilirsiniz, Səhnə başqa şeydir, səhnənin səhnə qiymi var, səhnə qiymi ilə bazara gedməzlər, səhnə qiymi ilə tükənə düşməzlər.